Salam dostlar. Ukrayna haqqında eşidəndə ağlımıza ilk gələn şeylər Kiyev, Lvov, Borş, bəzilərinin ağlına gözəl qızlar gəlsə də, əslində Ukrayna haqqında bilmədiyimiz çox şey var. Ona görə də mən Ukrayna şəhərlərini gəzib maraqlı və əyləncəli videolar hazırlamaq qərarına gəldim. Ona görə kanalda qalın və videonu izləyin. Bugün isə Ukraynanın Dnipro şəhərindəyəm. Bu şəhər Dnipro çayının sahilində yerləşən yeganə inadlı şəhərdir. Dnipro, Ukraynanın Kiyev, Xarkov və Odessadan sonra 4-cü ən böyük şəhəri hesab olunur. Şəhərin ilk adı Yekaterinoslav, ikinci adı Novorossiysk, üçüncü adı Dnipropetrovsk və son adı, yəni indiki adı Dnipro seçilib. Dnipro çayı Avropanın 4-cü ən uzun çayıdır. Başlanğıcını Rusiyadan alan çay Qara dənizə axır və Dnipro çayının sahilində Kiyev, Dnipro, Zaporojye və Xerson kimi böyük şəhərlər yerləşir. Ümumiyyətlə, Dnipro çayının sahilində yer alan bütün şəhərlərin tarixi mərkəzi əsasən sağ sahildə yerləşir, sol sahil isə SSR zamanında inşa olunmuş oxşar yaşayış binalarından ibarətdir. Həmçinin sol sahildə çox sayda zavod və fabriklərə də rast gələ bilərsiniz. İki sahili isə çay üzərindən keçən körpülər birləşdirir. Sahil kənarı park. Düzdür, Bakı bulvarına heç oxşamasa da, əsası 1957-ci ildə qoyulan, uzunluğu isə 30 kilometrdən çox olan bu park Avropanın ən böyük sahil kənar parkı hesab olunur. Dünyanın hər yerində olduğu kimi parka da insanlar əyləncə, istirahət üçün üst tuturlar. Park boyu çoxlu kafe və restoranlara rast gəlmək olar. Həmçinin də bunlar mənə bəs deyil deyənlər üçün də arxamda gördüyünüz kimi bəzi su idman növlərindən istifadə edə bilərsiniz. Həmçinin də gəmilərə, katerlərə minib çay boyu səyahət edə bilərsiniz. Park boyu çox gözəl yaşıllıq zonalarının olmasına baxmayaraq, həftə sonu insanların çox olduğunu nəzərə alaraq, məncə gəzinti üçün yer çox balacadır. Çünki mən Bakı bulvarı ilə müqayisə edirəm və məncə bura çox balacadır. Amma parkdan ən gözəl mənzərə Manastır adasına açılır, arxamda görürsünüz.
Adaya getməyin iki yolu var. Piyada körpüsü ilə və ya burada trolley adlanan atraksiyonla. Mən trolleyi seçdim. Biraz həyəcan və əyləncə olsun deyə. İndi isə gedək trolleyə. Trolleyi tapmaq biraz çətin olsa da sonunda tapdım. Gedək minək. Əslində çox qorxuldu, amma görək necə olur. Əslində biraz qorxuludur, amma çox sürətli deyil. Əslində çox sürətli deyildi, amma qorxuluydu. Sizə deyim açıkçası. Hamıya məsləhət görürəm. Dnipro şəhərinə gəlsəz mütləq adaya trolleyi ilə gedin. Adada ilk görəcəyiniz şey isə Taras Şevçenkonun çox böyük və əzəmətli heykəli olacaq. Taras Şevçenko Ukraynanın ən çox tanınmış şairi və yazıçısı olub. O, həmçinin də Rusiya imperiyasına qarşı çıxaraq son günlərinə qədər Ukrayna xalqını müdafiə edib. Manastır adası. Əslində adada qeyri-adi və ya tarixi heç bir şey olmamağına baxmayaraq, adanın ətrafında çoxlu əfsanələr gəzir. Amma bu əfsanələri də bir kənara qoyan şəhər sakinləri adaya əsasən səsli, küylü şəhərdən qaçmaq üçün, sakit təbiətdə istirahət etmək üçün bura gəlirlər. Həmçinin ada ərazisində balaca uşaqlar üçün çoxlu sayda atraksiyonlar var və şəhərdə ən böyük və yeganə çimərlik bu adada yerləşir. Ona görə adaya həftə sonu həddindən artıq çox insan gəlir və səssiz ada tam fərqli bir yerə çevrilir. Gəzintiyə ara verib yemək yemək qərarına gəldim. Ona görə də Ukraynada ən məşhur Ukrayna restoranı olan Puzata Xata
Ukraynaya gələndə mütləq eşidəcəksiniz və çox yerdə görəcəksiniz. Ukrayna milli mətbəxi satılır. Mütləq gəlin. Məncə Ukrayna mətbəxini ən rahat, ucuz və dadlı dadacağınız yer buradır. Bir ki Ukraynada olub, Ukrayna mətbəxinin dadına baxmamaq nitəliliyi olar. Ona görə də mən özümə borş və vareniki, amma vareniki vişne ilə sipariş verdim. Çünki vareniki toyuq, ət, tvarog, kələm və s. olur, amma məncə vişne ilə ən dadlısı olmalıdır. Dadına baxacağıq. İndi isə borşdan başlayıram. Borşu mütləq təbii ki smetanla yemək lazımdır. Bu nə bağçada, nə də ki Bakıdakı restoranda yediklərimiz borşa oxşamır. Başqa bir borşdur. Varenkin dadına baxacağım. Çox maraqlıdır. Necədir? Bizim üçlərə yoxdur, amma biraz böyükdür. Burada varenkin üstünə şəkər tozu əlavə olunur və smetanla yeyilir bu da. Super. Dadlı yeməkdən sonra isə gəzmək üçün şəhərin ən yaxşı yerlərindən biri Avropa meydanıdır. Avropa meydanı əslində çox balacadır, amma burada həmişə çox insan olur. Çünki bəzi çoxlu shopping mollar və restoranlar var və turistlərin ən sevdiyi yerlərdən biridir Avropa meydanı. Bir də ki, bayram günlərində burada çoxlu sayda konsertlər və festivallar keçirilir. Bir də gördüyünüz kimi həftə sonu olduğuna görə həddən artıq çox insan var, meydan nə qədər balaca olsa da. Brend mağazaların yerləşdiyi Yekaterinoslav bulvarı isə axşam gəzintisi üçün Dnipro şəhərində ideal yer hesab olunur. Ona görə də mən də axşam bura gəlmə qərarına gəldim. Düzdür, bulvar çox balacadır, cəmi bir küçəni əhatə eləyir, yəni təxmini 300-400 metr uzunluğu var bulvarın. Amma çox maraqlı və çox əyləncəli bir yerdir. Ona görə Dniproya gəlsəz, mütləq Yekaterinoslav bulvarını ziyarət etməyi unutmayın. Like the rainbow, it's calling me.
Dostlar, bu videonun sonuna geldik. Ümid edirəm ki, videonu çox bəyəndiniz. Dnipro gəzmək üçün maraqlı şəhərdir, amma bir gündən artıq yəqin ki, burada qalmağın heç bir mənası yoxdur. Ona görə mən yollanıram başqa şəhərə. Gələn şəhərdə görüşərik. Az qala yadımdan çıxmışdı. Videonu bəyəndinizsə like qoymağı, bir də fikirlərinizi kommentdə mənimlə bölüşməyi unutmayın və mütləq kanalıma abunə olmağı da unutmayın. Təşəkkürlər, hələlik.